22 aprel Ümumdünyə Yer Kürəsi günüdür. Ümumdünya Yer Kürəsi gününün tarixi 19-cu əsrin 70-ci illərinə təsadüf edib. Amerika Birləşmiş Ştatlarında senator Howard Neysanın təşəbbüsü ilə keçirilən bu bayramda məqsəd insanların diqqətini ətraf mühitin çirkləndirilməsi və canlı aləmin qorunub saxlanılması problemlərinə cəlb etmək idi. Yer kürəsi günü ilk dəfə 1970-ci il aprelin 22-sində qeyd olunub. 20 milyona yaxın Amerikalı müxtəlif tədbirlərdə iştirak edərək hökuməti ekoloji problemləri həll etməyə çağırıb. Həmin vaxtdan etibarən başlanan kütləvi ekoloji hərəkat təbii ehtiyatların qorunmasına və sənaye istehsalı üzərində ekoloji nəzarətə istiqamətlənib. Məhz 20-ci əsrin 70-ci illərindən etibarən şirkətlər ətraf aləmin mühafizəsinə nə qədər vəsait ayırmaları barədə rəsmi məlumat verməyə başlayıblar. Son illər Ümumdünya Yer Kürəsi günü ilə bağlı müxtəlif layihələr və tədbirlər həyata keçirilib. 2003-cü ildə Azərbaycan Prezidentinin sərəncamı ilə Bakı şəhərinin Qaradağ rayonu, Salyan və Neftçala rayonlarını əhatə edən Şirvan Milli Parkı, Ağcabədi və Beyləqan rayonlarını əhatə edən Ağgöl Milli Parkı yaradılmışdır.